gəlişimizə. Kərəm musiqiçilərimizə salamdır Zahid müəllim və onun ansambli qonaqlar. Siz salamlayın, sonra keçəcəm qonaqlara. Sizə də təşəkkür edirəm. Ona görə ki, Nana xanım, siz hər zaman sənət adamlar diqqət ayırırsınız. Bizə də çox sağ olun. Borcumuz Nadim Əli. Təşəkkürümüzü bildiririk. Biz sizə təşəkkür edirik. Nə yaxşı ki varsınız. Siz indi soruşarsınız, necəsiz? Necəsiz? Adətən soruşurlar, necəsiz? Mən də deyirəm ki, yaxşı deyək, yaxşı olur da. Yaxşı deyək ki, yaxşı olsun inşallah ki. Yaxşısınız amma? Əlhəmdülillə. Yoxsa yox? Əlhəmdülillə, yaxşı. Sözə də maxşıyırsınız. Hə, Nadir müəllim? Elə bil ki, biraz kövrəksiniz bugün. Yox. Hə. Sadəcə olaraq, bir balaca... Bəli. Həyəcan kimi var, amma bu da təbiyyidir. Nədən, nəsə olub? Yox. Var, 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 var. Amma ola bilsin, veriliş əsnasında üzə çıxsın yəni. Nəvəniz olacaq? İnşallah ki, şad xəbərlər gözləyəm. Biz sədir, biz saxdır. Şad xəbərlər gözləyəm, inşallah. Ay Allah, mən necə görürsün, səs bilmirdim. Sizə sıraqızım, məhətlər qaldım. Əlbəttə, maşaçılar, bu artıq neçəncü dəvədir, siz də şahidsiniz ki, verişimizdə. Belə hallar olub, yəni bu cür həyəcanlı nə ola bilər insan, nə həyəcanlandıra bilər insanı bu qədər? Bir yeni, gözəl bir varlığın, bir mələyin dünyaya gəlişi. Çox şükür olsun. İnşallah, inşallah. Oğul nəvəniz olacaq da bu, yoxsa qızdır? Qızdan olub ki, qız hamısından şirindir. Yox, edir, oğlandan. Yox, oğlandandır nəvəniz, yoxsa qızın? Oğlandan. Oğlandan. Bu neçəncə nəvənizdir, Nadim Ədim? Olacaq inşallah. Dördüncə. Maşallah. Maşallah. Gözləyirik, bugün ərzində, hürmət tamaşaçılar, o xəbəri inşallah sizə çatdıracaq. Tandırdınız əmin. Yox, bu həyatın bir qanıdır. Bir babayla böyüyən uşaq. Nə qədər mənim şey bana söyləyirəm ki, xoşbəxtdir Nadir müəllim. Təbii ki, valideynli Allah-u Teala hər kəsə valideynləri ilə böyüməyi nəsib eləsin. Hər əndir alın yansı qisməti var. Bəli. Qız evladı deyir, Allahın bir rəhmətidir, oğul da Allahın bir nimətidir. Aha, və biz kimi gözləyirik? Qız gözləyirik, yox mu? İnşallah ki, Allahın rəhmətini gözləyirik. Qızımız olacaq. İnşallah, Nadir müəllim. Nə qədər danışırsınız nəvələrinizə? Valla, mən özüm uşaqlığı da çox sevərdim. Anamı da məcbur edin ki, anam, mənə nağıl danış, deyək. Bəli. Anam da yorulur, deyək, bana qoy yataq da. Nəsə. Amma oğlu, yəni, nəvi əlbət ki, nəsə danışmaq, nəvəni sevindirmək, onun üzünü güldürmək çox xoşdur. Mən bildiyimizdən istəyərik danışaq da. Siz danışmazsınız, inşallah Allah sizə. İnanın ki, mənə Nadir müəllim, bütün uşaqlıq xatirələrim, bunu iki dəfə söylüyürəm, nağıllarla keçib mənim babam və hər gün mənə bir gözəl bir nağıl danışardı. Və onun nağılın öncəsində dediyi bir sözlər vardı, indi onu söyləmiyor burada, amma indi nə qədər yadımdadır, hörmət tamaşaçılar. İndi siz təsəvvürün, uşaq hafizəsi necə ola bilər ki, nağılın öncəsində bir sözlər var, onu söylüyürdü. Və mənim babam əskər basında mənə yazıb oxumağı öyrədib. Mən elə uşaqkən Seyid Əzim Şirvaninin, Füzulinin, Mirzə Ələkbər Sabirin, Hop-Hop naməsini hamısını əskər bası ilə oxumuşam. Yəni, bir babamın üzərimdə olan əziyyəti, zəhməti əddindən artıq çox dərindir. Və bir şəxsiyyət kimi formalaşmasında da mən düşünürəm ki, gələcək üçün, bir uşaq üçün babasından duyduqları, eşitdikləri, o, bilirsiniz də, onlar artıq təcrübəli həyata sahibdirlər. Əminəm ki, siz də nəvənizdən bunlara sirgəməzsiniz. Həm də uşağın yaddaşında da qalan bu olur. Hamısı qalıb. Hamısı qalıb. Hamısı qalıb. İnşallah. İndi günün sonunda xəbər verəcək inşallah. Təşəkkür edək Nadim əmim. Çox sağ olun və gələn qonaqları təqdim eləmək istəyirəm. Beləliklə, uzun illərdir ki, musiqi səhnəsində öz sözünü söyləyən və səkar mahnılarına xüsusi ərədə, mən bunu söyləyim ki, xüsusilə gözəl ifaçısı Rövşən Əziz. Rövşən, xoş gəldiniz verişimizə. Bu yəndə yeni Rövşən səsini duyub böyük zövq alacaq. Daha sonra qonaqlarımız gəliblər. Onlar hər zaman gəlində biz çalışırıq ki, tez bir zamanda efirə dəvət edək. Deməli, Leyla Cəlil və Zaur Cəlil. Xoş gəldiniz dostlar. Bərabər, həyat yoldaşı ilə bərabər Leyla xanımı oxuyacaq və bizim Kamilə Nəbiyeva. Kamilə, sən də xoş gəldin verişimizə. Çox sağ olun, təşəkkür edirəm. Necəsiniz? Kimdən başlayaq? Rövşəndən başlayaq. Rövşən, buyurun. Salamlayıram, Nana xanım, sizi burada əyləşən dəyərli sənət dostlarımı və musiqiçilərimizi, bizi izləyən xalqımızı, tamaşaçılarımızı. Yaxşı, Allaha şükür, siz necəsiniz? Allaha şükür, Nadir müəllim demişdən, yaxşı deyək ki, inşallah yaxşı da olsun. Elə bütün xalqımızın, bütün insanların həmişə üzü gülsün, həmişə necə deyim, canları sağ olsun, bir-birimizə mehriban olaq inşallah, can deyək, can eşidək.
şükür Allah'a, her şey yaxşı. Çox şükürler olsun. Allah'a şükür. Mən Nadir müəllimin həyəcanını hiss elədim. Yoxsa mən Nadir Allah saxlasın, inşallah sağ salamat. İnşallah. Sayını itirmişəm verilişlərin ki, Nadir Bayramlı ve apardığım verilişlərin sayı yəni sonsuz hesabsızdır. Və Nadir müəllim artıq xarakterini bilirəm. O gördüm ki, hava başqadır. O həyəcan var, amma gözəl bir həyəcandır. Allah hər zaman sizi verir, xoş xəbərlərlə həyəcanlandırır Nadir müəllim. Zar və gözəl həyat yoldaşı. Necəsiz? Necə gəldiniz? Yol uzaqdır bilirəm. Neçə saat yoldur? 15 saat. 15 saat. 15 saat necə oldu? Necə keçdi? Çox ağır oldu əslində. Aha. Çünki bildiyiniz kimi biz də ailə ilə bir yerdə gəlir, övladlarla. 3 uşağın üçünü də gətirdiniz. Maşallah. Və yay burada olarsınız yəqin ki. Hə, burada. Allah saxlasın. Çox sağ olun. Sağ olun. Uşaqlar ən çox kimin qucağında oturur? İkimizin də birbirimizə kömək edirik. Mən deyirəm də, bunu bir dəfə söyləmişəm efirdən. Gülyanaq Məmmədova buradan salamlayıram Respublika Xalq Artisti. Xəbəri yox idi bir dəfə, mənə təyyarədə gedirdi. Demək, Gülyan xanımın deməli, mən oturmuşam pəncərənin yanında. Yanımda oturub Gülyan xanımın uşağı, bilmirəm artıq hansı evladı idi. Yanında da həyat yoldaşı, Gülyan xanım da oturub o tərəfdə. Xəbəri yoxdur ki, mənəm də yanlarında. Uşaq neyini yiyir? Çox aktiv bir uşaqdır. Atası bir şey verir, onu alır, obursun götürür. Yəni, mən İstanbul'a necə çatdım onu bilmədi. Artıq enəndə dedim ki, Gülyan xanım salam verəkim. Dedi, aa, sən buradaydın. Dedim, uşaqla gedən yol belə olur yəqin ki, maşallah olsun, elə uşaq elə olmalıdır, başqa cür necə olacaq ki? Sizin ən balacası neçə yaşdadır? Bir yaşdadır. Yəni, təsəvvür eləyim. Böyük neçə yaşındadır? Böyük 5 yaşındadır. Böyük 5 yaşındadır. Döşən, sizə nə boydadır uşaqlar? Mən də böyük, inşallah bu ilin üstü hazırlaşır. Ay, maşallah. Allah qoysa 21-i imtihanıdır. Uğurlar. Hara qəbul olmaq istəyir? İkinci qrupa verib. İnşallah. İnşallah. Allah bütün valideynləri, balaları ilə sevindirsin. Amin. Onların içində bütün o abituriyentlərə, hamısına uğurlar arz edirəm. İnşallah ki, hamısı tələbə adın qazansınlar. Bizimkilər də onların içində. Amin. Necə, Nadir müəllim? Toyunu siz oxumusunuz. Ne güzel. Hamısı vardı. Çok sevindim. Günler ne tez gelip geçti. Uşaq maşallah məktəbə qəbul olur. Röşən. İnşallah. Kızım oğlan. Oğlandır. Əziz. Əziz. Bağım soruşacağım. Kimin toyunda oxuyuramsa? Aha. İlk evlad oğlandır. Oğlan dediğim için. Hə, Nadir Bayramı kimin toyunda oxuyursa ilk evlad oğlan olur. Maraqlıdır. Böyücü oğlandır. Kız da inşallah 9-u bu illəri bitirir. O da imtihan verib. Balacada bir dana balaca bir Fatimə mələyimiz var. Onun da 8 yaşı var. Deyirsə, oğlan ayrı məsələdir. İndi bir dənə qardaşları var, amma sən balaca Fatimə ilə dost olursan. Ha, o mənim mələyimdir. Yəni qız da ümumiyyətlə övlad üzr istəyirəm böyüklərdən. Yəni hamısı gözəldir. İndi oğlan biraz, amma qız atıya daha çox yaxındır və onlar mənim üçün başqadır. Fatimə də bir xüsusidir, mənim mələyimdir. Ay Allah, Allah saxlasın. Allah bütün balaları saxlasın. Amin, Allah qorusun. Demək, Rövşən, sizin ifanızda mahnı eşidirik. Bütün abituriyentlərə buradan uğurlar arzulayırıq. İnşallah. Mən o gün də söylədim, tələbəlik həyatı kəşkə hər kəs yaşasın. Bugünə dək hələ də imtihan görürəm yuxumda. Hələ də o həyəcanla yaşayıram. Çünki mən TÜB Universitetinə qəbul olmazdan öncə o yaşadığım həyəcanı bir gün danışaram sizə. Çox-çox həyəcanlıydı da, yəni böyük bir həyəcan yaşadım. Hətta sənəd verməyə gedəndə biz hamımız qızlarla toplandıq. Bir də gördüm ki, buradan salatın səni salamlayıram. Həkim deyə hazırdı, özü də pediatriyanı bitirdi o. Demək, biz gördük ki, ayın 13-üdür, nəsil rəqəmdir, insanın ürəyinə hər şey gəlir. Axı, heç kimə demədik, yavaşdan fıçıldaşdıq ki, gəl sənədlərimizi bugün verməyik, amma hamımız getmişsə. Bilmirəm, indi yalan doğru gerçək. TÜB Universitetinə yalnız ikimiz daxil olduq o qrupdan. Digərləri universitetlərə qəbul oldular, amma qəbul oldular. Biz isə TÜB Universitetinə qəbul olduq. Mən stomatologiya, o pediatriya fakültəsinə. Gözəl həyəcandı. Yəni, gözəl günlərdir. İnşallah ki, Rövşən, bilən ki, nə boyda bir ziyafət qurulacaq evinizdə bu xəbərlə bağlı. İnşallah qismətdir, Allah qoysa gərək. İnşallah olsun, inşallah. Gəlin, sinifanıza davam edirik.
Teşekkür ederim. Ne güzel nağmaydı. Çok sağ olun. Ha, bu mahnının sözleri bizim değerli şairimiz, çok sevdiğim Aksakal Vahid Əzizə, Vahid müəllimin sözləridir. Salamlayırıq buradan. Salamlayırıq Vahid müəllimi. Və musiqisində gənc bir bəstəkar, Musiqi Akademiyasının necə deyim, məzunu Aydan Əliyeva, Aydan xanım yazır. Aranjmanı da dostumuz Oruc, zəhmət olan bütün dostlarıma hamısına təşəkkür edirəm. Belə. Çox gözəl idi. Təşəkkür edirik. Sağ olun. Bir neçə sualım var. Demək olar ki, Kamilə artıq neçə illərdir Azərbaycan musiqisini ölkə xaricində gözəl səfərlərdə təbliğ edirsən və gözəl konsertlərlə çıxış edirsən və son dönəmin ən möhtəşəm hadisəsi olduğu ki, Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi ərəfəsində sən Şuşada Xarı Bülbül Festivalında səhnəyə çıxdın və Qarabağ nəğməsi, anadır arzular hər zaman Qarabağ nəğməsini bütün demək olar ki, orada türk dilli dövlətlərin salisləri birlikdə. Bəli. Biraz bu haqda bizə söhbət aç, yəni maraqlıdır, necə baş verdi? Həqiqətən Nanə xanım çox qürur verici hissləri idi və o Qarabağ mahnısını biz orada ifa edən bütün türk dilli dövlətlərin salisləri ilə birlikdə ifa etdi. Hər zaman Şuşamıza gedəndə onsuz da biz qürurla, fəxr hissi ilə oxuyuruq.
və çox gözəl hissləri idi. Mən sizə biraz fraqment izləyək. Qarabağ kompozisiyası, Azərbaycan Respublikası, ifa edirlər Mirələm Mirələmov, Kamilə Nəbiyeva və Türk dünyasının solistləri. Thank you.
demək istəyirəm ki, bunun üçün zəhmət çəkən, əziyyət çəkən insanlar var. Təbii ki, başda bizim cənab Ali Baş Komandanımız, dəyərli Mehriban xanım Əliyeva və Allah bütün şəhidlərimizə rəhmət eləsin ki, onların qanı, canı bahasına alınmış torpaqlardır. Hər zaman biz o torpaqlara gedəndə bir gözümüz gülürsə, bir gözümüz ağlayır. Həqiqətən bu belədir. Və inanın ki, mən orada o axırı hissədə mən orada ağladım. Şu əl çalmaq hissəsində mən özümü orada saxlaya bilmədim. Ondan sonra biz orada yallı oynadıq, yallı getdik. Yəni, həqiqətən də çox qürur verici hisslərdir. Mən, burada mənlə bərabər dəyərli sənət dostu Mirələm Mirələmov da bizlə bir yerdə. Elə Mirələm başladı. Bəli. Mən də, maşallah, bravo! Həqiqətən, çox gözəl bir hisslər idi. Yəni, dəyərli Mehriban xanım da öz sosial şəbəkəsində onu paylaşmışdı. Bəli. O bizim üçün də həqiqətən çox qürur verici bir hisdir. Mən təşəkkürümü bildirirəm əziyyət çəkən bütün insanlara. Allah Azərbaycanımızı qorusun. Bəli. Qarabağımız hər zaman bizimlə olsun inşallah. Amin. Və arzu edirəm ki, Şuşamızda bundan sonra çox gözəl, bundan da gözəl proyektlərimiz olsun və mən arzu edirəm ki, bizim gözəl nanəli proqramımız Şuşamızda olsun. İnşallah. İnşallah. Bir məsələ toxunum. Nə qədər məşğul ediniz məsələn bu boyda kompozisiyanı həyata keçirmək üçün? Biz əslində zapislər çox asan oldu. Onlar öz dövlətlərindən oxuyub zapisləri göndərirdilər. Aha. Dəyərli Mahir müəllimə salam verirəm buradan. Mahir müəllim onun mahnını aranjman edibdi. Biz də getdik Mirələmlə ifamızı etdik və 3 gün dayanmadan o səhnələrin məşqləri oldu Heydərliyev mərkəzində. Sonra isə 8-i biz Şuşaya yollandıq, 9-u isə səhnədə idik biz artıq. Və hansı dövlətlər vardı? Tataristan vardı, Qırğızistan, Türkmənistan, Qarakalpaq, Türkiyəmiz var idi, Özbəkistan var idi. Bəzələri elə ifa edirlər ki, Nadim Əlim, elə bilir ki, Azərbaycanlıdır. Orada bir xanım var, o ifa edir, sizlə ən çox o ifa edir. Türk Özbəkistan. İnanılmaz idi yəni, dedim. Hətta orada Sevgah da ifa edib bir parça. Çox gözəldi. Səni səsini ayırmaq istədim. Ay, ama Kamilə harada oxuyur? Kamilə harada oxuyur? Kamilə, Kamilə, Kamilə. Görürəm ki, ayaq bir günə gözəldim. Bilirəm, təbii ki, sən səs var. Çoxdular deyə hərəyə bir kuplet vermişdilər. Ama maraqlı bir layihə idi. Dinan artıq qürur verici bir məqam idi. Çox möhtəşəm bir layihə idi. Gözəl Şuşamızda, gözəl Qarabağımızda artıq belə gözəl bayramlar qeyd olunur. Bizim də sevinc. Bəli. O ölkələrdə sanki öz vətənlərindəki kimi sevinc yaşayırdılar. Bəli. Özü də ki, baxırdı, həm də oxumaqla bərabər, həm də Azərbaycan rəqslərinə də. Bəli. Yəni, çox maraqlı idi Dinan artıq. Bu verici hisslər, həqiqətən. Bəli. Ay, Kamilə, sən ifama davam edirik. Səsini eşitmək istəyirik, Kamilə. Bəli. Peki, canlı eləyin. Buyur. Çox qəşəng. Sən sevəndə zalım, gecə gündüz qəmdə idin. Mən sən sevəndə zalım, gecə gündüz qəmdə idin. Bu dünyadan xəbərsizim, başqa bir aləmdə Eşkinə eşk nədir bildim? Eşkinə eşk nədir bildim? Eşkinlə yerə Tövrünə səndə idi
kükrümdeyim. Bildim ki kime beraber. Tabii ki her zaman olduğu kimi gitara da Vaqif Rəhimovdur. Vaqif mənim hoş geldiniz. Narada Rauf Orucovdur, sintezatorda Qismət Poladovdur, diğer sintezatorda ise Rauf İsmailovdur. Hoş geldiniz. Teşekkür ederim. Verilişin sponsoru Reproduktiv Sağlamlıq Mərkəzi. Sən ana olacaqsan.
kimi, neredeyse 2001-ci ilin hitidir bu mahnı, səhv eləmirəmsə. Dəqiq 2001-ci ilin, 2000-2001-ci ilin. Çünki Dinar Əlişanı da ən çox belə deyək, uğur gətirən mahnılardan biridir. Deyəsən ki, ilk mahnısıdır, səhv eləmirəmsə Əlişanın. İkimizin bir dənə mahnısı vardı, bir də buydu da. Hətta Atvey'ə də qonaq gəlmişdir, biz mahnını səsləndirir, dəqiq adımladı, dedim bunlar. Nadim Əlmə gözəl oxumuş mahnı. Təşəkkür edirəm. Mahnı özü də gözəldi. Səsizi də yaraşdı. Bu mahnı əslində mənim həm də Vüqar birisi də, Meyxan ustadı. Aha, bəli. Sağ olun. Dinləyicilərin birində dedi ki, sən istəyirəm o mahnını oxuyasın, dedi. Vüqar bəli mi? Mən özüm də elə hazırladım. Mən ona söz verdim ki, oxuyacam. Vüqar Əbdullova burdan salamlayırıq, Meyxan aləmində öz sözünü söyləyən çox dəyərli. Mahnı maşallah olsun, ürəyə çox yaxındır yəni ki. İllərdir, yəni dəbdən düşməyə mahnıdır. Türkiyədə də çox populyardır. Günü bugündə, yəni harada oxunursa, baxırsan ki... Bizdən Türk tələbə yoldaşlarımız oxuyurdu. Onlar mahnını çox oxuyardılar, çox sevirdilər. Onda hit idi bu mahnı. Hüseyin adlı bir orada saz, həm də ki, orada aşıq sayaq musiqilər oxuyurdu, yəni ki, belə. Onun da əslində musiqi. Çox gözəl, Azərbaycan kökənlidir həm də. Çox da yaxşıdır, o hifayədir. Bəlkə ona görə bizə daha çox yaxındır mahnı. Təşəkkür edək, Nadim Əlim, çox sağ olun. Və Rövşən Əzizə aid maraqlı bir sujetimiz var. İzləyirik sujeti. Adətən televiziya müxbirləri, sayt əməkdaşları, hər hansı bir sənət adamının, xüsusən də müğənnilərin sənətindən başqa başına gələn hadisələrdən, hətta qalmaqallardan sujetlər hazırlamaq istəyir. Elə sənət adamları var ki, bu onların xoşuna gəlir. Elələri də var ki, bundan narahat olur. Gözlərini qaçırmadan baxışlarda biz öpüşək. Qorxuram ki, doymayacam həyat fani ömür gödək. Həyat fani ömür gödək. Günün sədasının fərqi odur ki, baş verənləri olduğu kimi bəzəksiz-düzəksiz çatdırır tamaşaçı kütləsinə. Onun haqqında süjet hazırlayarkən bir məqam diqqətimizi çəkdi. Gördü ki, populyar müğənni Rövşən Əzizin başına gələn yalnız sənətdir. Yeni mahnılar ərsəyə gətirmək, qastrol səfərlərinə getməkdir. Yəni, müğənni birbaşa öz işi ilə məşğuldur. Bəzən tez-tez verilişlərə çıxan Rövşən, bəzən də bir müddət görünmür. Bunun çox sadə səbəbi var. Rövşən Əziz həmin vaxtlar məşqlərdə olur. Tədbirlərdə iştirak edir. Elə son olaraq, Ulu Öndərin 100 illik yubileyi çərçivəsində keçirilən tədbirlərdə çıxış etməsini misal gətirə bilərik. O, bu məqsədlə, Astarada keçirilən böyük konsert proqramında iştirak edib. Bundan başqa Rövşən, Cəngi Estrada Folklor Ansamblının və Əməkdar İncənət xadimi Güları Əliyev adına Dan Ulduz İnstrumental Ansamblının solistidir. Özü də Dan Ulduzunda 16 ildir ki, solistlik edir və bu illər ərzində dəfələrlə qastrol səfərlərində ölkəmizi uğurla təmsil edib. Özü deyir ki, bir neçə yeni mahnı yazdırmalıyam, lakin işin çoxluğundan səs yazma studiyasına gedib çıxa bilmirəm. Özünə məxsus ifa tərzi olan müğənnimizə tezliklə həmin yeni mahnıları tamaşaçının mühakiməsinə verməyi arzulayırıq. İnanırıq ki, onun ifası və mahnıları bu dəfə də geniş kütlənin rəğbət. Belə qısaca. Tanıdım, Allah razı olsun sizdən, Nanə xanım. Salfeskadan alayım. Mən ümumiyyətlə, indi mənə tanıyanlardır. Biraz özüm barəmdə danışmağı belə çox nəsə də istəmirəm. Yəni, doğrudan da çox sağ olun.
Həm də ki, o uşaqlıq illərimə, orada o şəkillər də var idi. Elə uşaqlıq illərini əvvəldə biz yerləşdirmiş o şəkillərdən bir dənə göstərək, zəhmət olmasa. Hə, bu orta məktəb, bu da filarmoniyanın səhnəsindədir bu konsertdə. Bu konsertdə bizim məktəbin hesabat konserti idi. Həm çıxmışam səhnəyə, tarçaman, qavanla bayaq kiraz oxuyurdum. O tarçalan da mənim qardaşımdır, Ramin. Nə danışsınız? Buradan salamlayıram Ramin'i, o da... Qardaşım olduğuna görə, yox, bütün musiqi aləmi bilir ki, Ramin də gözəl sənətkardır. Bəs nə üçün gətirməmişsin ona pirə? Heç mən bilmirdin? Hə, Ramin'dir orada qardaşım. Mütə gələn dəfə Ramin dəvət edək gəlsin. İnşallah, Allah kimi tələsin. Bu nə yaxşı belə heyyətdir, papağla filan, yəni belə... Hə, o vaxtı indi bizim məktəbimizin direktoru vardı, Allah ruhunu şad eləsin, Nərman müəllim. Amin. Hə, o məni həm... O vaxt atama da məsləhət gördü ki, Rövşəni kamançıya da qoyaq, kamança sinifinə. Qoy həm müğənninin, xanəndənin hansısa bir alətdə ifa eləməyi, indi bütün musiqislərimiz bilir, ona çox böyük uğur gətir. Yəni, o deyir, muzikalini, yəni, belə şeylər olma. Elə oldu ki, mən kamança ilə də, yəni, indi musiqislərimiz mənlə oxuyan tələbə yoldaşlarım da bilirlər ki, mən kamança ifaçılığım da necə olub. Həmin gecədə filarmoniyanın səhnəsidir bu. Həm tarçaman qavanla muğam oxumağa çıxdım mən o səhnəyə. Sonra da simfonik orkestrin müşahiyyəti ilə Hacı Xan Məmmədov konsert çalmışam kamança ilə. Orkestrin müşahiyyəti ilə. Yəni o illər o qədər gözəl, nə bilim. Hər anımıza mən şükür edirəm. Rövşən, sanki sənin, bax görürsün, uşaqlıqdan başlamışsa, mən bunu bilmirdim də. Bizim ilk tanışdığımız Avəz xanımla bərabər sizi tanımışdı illər öncə, elə mən radioda. Təxminə 2005-2006-cı illəri idi də, yalan olması, 2006 olardı. Və elə tanıdıq sizi. Bu dolğunluq dövrü haçan oldu sizin yaradıcılığınızı, yoxsa onda efirlərə çıxmaq bir az çətin idi, efirlərə çıxmaq problemi var idi deyə. Nədən biz sizi geç tanıdıq? Budur sualım, konkret. Durğunluq olmayıb. Mən, məsələn, burada verdilər klipi də 2000-ci ildə o çəkilən mahnıdır. Eldar Mansurovun, İkram müəllimin sözlərinə, o operan qabağında çəkilən. O mahnı da mənim üçün bu musiqi sevərlər arasında çox bir uğur gətirdi. Bunu bütün hamısı bilir. Sonra 2002-2003-də o Sevda Məmmədli ilə bir yerdə o Sən mənim gül ətirli o mahnını çəkilirdi. Yəni, o vaxtı rolik deyirdi də. Bəli, musiqi çarxı. Onlar olub, sonra da ki, bizə deyim, tədbirlərdə, məclislərdə olmuşam. Onda mənə elə gəlir ki, o vaxtlar, belə deyək də, efirə bir az gec-gec çıxmasız. Çıxırdım, amma demək olmaq, ümumiyyətlə, yəni, çox, yəni ki, bizə deyim, can atmaq. Sonra da məclislərin, tədbirlərin birində Aybəniz xanımla rastlaşdıq. Allah can sağlığı versin, gözəl sənətkarımız, çox sevdiyim insan, həm sənətkar. Elə oldu, elə orada tanış oldu, o mənim ifamı eşitdi, yəni orada elə bir sonra bizim bir mahnı ərsiyə qədər, bir neçə il bir yerdə tədbirlərə, məclislərə, Aybəniz xanımla bir yerdə, elə efirlərdə də Aybəniz xanım elə efirlər olub ki, o məni Allah can sağlığı versin. Məcbur elə bir moment o, demişəm Aybəniz xanım, gedim, gəl, dur ayağa, geləcəksən filan, Aybəniz xanım da o var. Yəni o onu mənə eləyib, Allah onu var eləsin, bu gün də onu çox sevirəm və bir gün də gözəl münasibətimiz var. Allah can sağlığı versin. Aybəniz xanımla da oxuduğum duet o mahnıda doğrudan mənə çox böyük bir təkan, çox böyük bir sənətimdə təkan verdi və tanınmağımda. O mahnı da çox sevildi. İlin mahnısı oldu. O Asir Radiyoda xeyli səsləndi. Neçə mahnı oxumuşsa Aybəniz xanımla? İki mahnı oxuduq. Amma belə həmişə elə biz hara gedirdiksə canlı oxuyurduq. Efirlərə də çıxanda çox vaxt canlı oxuyurduq. Bu məncə ikinci mahnıdır. Yox, bu birincidir. Sonra bir mahnıdır. Bir dəndə var, bax, klip çəkilmiş Aynişan. Bu Aynişan olan klipdir. Aynişan çəkiləndir. Onda Aynişan da bağlıdır. Nə necə uçdu. Maşallah, indi hamısı. Salamlıyıq Aynişan da buradan. Mən də özüm elə arada məhətəl qalan ki, bunlar haradan gəldi? Ay Allah! Danışıram, özüm də arada belə utanıram ki, mən danışanda, sən gedirəm 20 ildən yuxarıya. Sonra deyirəm, amma mən necə oldu ki, bunları yaşadıq? Allaha şükür. Rövşən, sizin fansına davam edirik. Siz nə oxuyacaqsınız? Məmniyyətlə. Narın sözlər oxuyarıq inşallah. Mənə narın sözlər oxuyarıq.
sözler söyle. Yağış olup ıslat məni, apar məni uzaqlara. Xəyallarda yaşat məni, mənə narın sözler söyle. Yağış olup ıslat məni, apar məni uzaqlara. Hayallarda yaşat beni. Gözlerini kaçırmadan bakışlarda biz öpüşer. Korkuram ki doymayacağım, hayat fani ömür göder. Gözlerini kaçırmadan bakışlarda biz öpüşey. Korkuram ki doymayacağım, hayat fani ömür gödek. Hayat fani ömür gödek. Apar məni uzaqlara. Xəyallarda yaşat məni. Gəl yanıma çox yaxınlaş. Duyum isli nəfəsini. Ürəyindən keçənləri. Hissedim sənin nəbzini. Gözlərini kaçırmadan bakışlarda biz öpüşen. Korkuram ki doymayacağım, hayat fani ömür göden. Gözlerini kaçırmadan bakışlarda biz öpüşen. Korkuram ki doymayacağım, hayat fani ömür göden. Gözlerini kaçırmadan bakışlarda biz öpüşen. Korkuram ki doymayacağım, hayat fani ömür gödek. Gözlerini kaçırmadan bakışlarda biz öpüşey. Korkuram ki doymayacağım, hayat fani ömür gödek. Hayat fani ömür gödek. Hayat fani. Çok sağ olun, Allah razı olsun. Bir mahnı səslənirsə, insan xəyallara dalırsa, demək bu gözəl ifadır. Var olun. Həqiqətən, hamımız daldıq, getdik, gəzdik. Nədir mənə? Rövşənin ifasında mən danışmaq istəyirəm. Müğənni var, oxuyur. Bəli. Deyirsən, oxuyur da yana. Müğənni də var, oxuduğu mahnı. Sanki elə bir onun boyuna biçilib yani. Bəli, bəli. Onun ifasında o qədər gözəl səslənir ki. Bəli. Başqa müğənnilər də sözünüzü heç ürək edib onun mahnısı, ifa etdiyi mahnını oxumaq bəli istəmir. Rövşən belə ifa çıxardı. Çox istəyirdi. Qadir var o. Biz Nanəli verilişini bir orkestrla veriliş elədik. Süleyman Ələsgərov yaradıcılığına aid bir gözəl veriliş idi. Rövşən əziz də orada Süleyman Ələsgərovun elə dəyərli əsərlərini ifa elədi ki, canlı orkestrla. Təbii ki, elə əsərləri hər müğənni ifa edə bilməz. Bunun üçün böyük istidad, məktəb, bunlar lazımdır demək. Rövşən, biz indi siz təvəzzəkarlıq edirsiniz, danışmırsınız bu haqda, amma bu bizim borcumuzdur demək belə şeyləri. Nə qədər olsa Süleyman Ələsgərovun və digər bizim görkəmli böyük bəstəkarlarımızın mahnılarını ifa etmək üçün həqiqətən də bu bir... Mən təsadüfi müğənni onları oxuya bilməz. Rövşən, mənim səs... Sənət sanki belə həyatım bir-birinə uyğun gəlir. Çünki mən də musiqiçi olaraq sonra müğənni olmuşam. Bir də ki, Bakıya gələndə, ümumiyyətlə, mən də Dan Ulduzunda məsələn ifası kimi olmuşam, müğənni kimi. Aybəniz xanımla duet oxumuşam o səhnədə. Siz? Hə. Aybəniz xanımla? Aybəniz xanımla, bəli, haşım olmuşam. Sonra
Türkiyəyə getmişəm Danlıcı instrumental ansamblından bərabər. Bəli. O, bəli. Burada elə orada indi salamlayırıq bizim bədi rəhbərimiz. Bəli. Allah can sağlığı versin Azərbaycan əməkdar artisti. Tariyel müəllim, Tariyel Abbasova salamlayıram və bu yaxınlarda da cənab prezidentimiz Tariyel müəllimi təqaüdlə mükafatlandırdılar. Təbrik edirik. Allah can sağlığı versin bütün kollektivimizi. Elə Astarada da Ulu Öndərimizin 100 illiyinə həsr olunan orada tədbirdə də mən Dan Ulduzu ilə bir yerdə orada çıxış edirdi. Elə orada həm də sənət dostumuz bizim Şəhlə xanım, Şəhlə Həmidova da solistdir Dan Ulduzunun. O da bir yerdə və Zabita xanım, Zabita Aliyeva. Hə, bir də Dan Ulduzu ansamblı. Yəni neçə ildir indi mən də o ansamblından çıxıram və çox sevindirəm ki, yəni bizdən əvvəl məsələn mən həmişə uşaq vaxtı efirdən televizora baxardım məsələn gözəl sənətkarlarımız. Allah mənə də qismət elədi. Çox gözəl bir necə deyim, tədbirlərdə, böyük tədbirlərdə çıxış eləmişik. Həmin Gülarə Əliyeva adına Danlıcı ansamblı ilə. Allah hamısının canı sağ olsun. O şanslı sənətkarlardandır ki, yəni ki o tanınmış ansambllarda, qruplarda yəni iştirak eləmişəm. Məsələn, Rəşid Böyükbudovanın mahnı teatrında mən onlarla da çalışmışam. Siz? Gətirikə. Sonra Ümid instrumental ansambl bilirsiniz, çox məşhur o vaxtı. Hansı? Allah. Ümid. Ümid Xanlar Cəfər. Allah xanlar mənimə rəhmət eləsin. Allah rəhmət eləsin. İşim məsələn, efirə mənim olur. 92-ci ildə onlarla olub yəni. 92. Hakim Abdullayev da. Milli televiziyada yəni. Çox gözəl. Nə yaxşı ki olub bütün bunlar. Verilişin sponsoru Reproduktiv Sağlamlıq Mərkəzi. Sən ana olacaqsan. Hörmətli tamaşaçılar, indi Zaurla Leyla'ya aid bir maraqlı sujetimiz var. Gəlin onu izləyək. Onların ailəsinə idmançı, musiqiçi cütlüyü də demək olar. Sumqayıtda doğulan Zaur 6 yaşından bu günə kimi cüdo güləş növü ilə məşğuldur. Bakıda dünyaya gələn Leyla isə hətta 9 yaşında böyük səhnəyə çıxıb. Onların həyatına qısa ekskursiya edək. Zaur 2003-cü ildə əsgərlikdən qayıdıb, 2006-cı ildə Amerika Birləşmiş Ştatlarına köçüb, Minnesota-da, New York-da yaşayıb. Hal-hazırda Virginia ştatında bərqərar olub. Cüdo üzrə 14 qat Minnesota və 3 qat Amerika çempiondur. Ümumilikdə 100-dən çox medalı və mükafatı var ki, onların əksəriyyətinin dəyarı qızıldır. Zaur uşaqlıqdan musiqiyə həvəslidir. Bəlkə elə buna görə də qismətinə Xanəndə xanımla evlənmək düşüb və o, həyat yoldaşı Leyla Cəlillə birlikdə duetlər oxuyub. Amma o, ara sıra özü solo ifaçı kimi də çıxış edir. Leyla Cəlil isə artıq 10 yaşında dövlət rəqs ansamblı ilə Türkiyənin Bayburud şəhərində Dədə Qorqud festivalına gedib, uğurla iştirak edib orada. Bundan sonra o, əməkdar artist Elşən Mansurovun yaratdığı muğam üçlüyündə Bəyimxanım Vəliyeva və Gülay Zeynalı ilə birlikdə Almaniya və Fransaya qastrol səfərlərinə gedib və sambalı işlərə imza atıb.
onun ən böyük arzusu Türkiyə səhnəsinə çıxmaqdır. Bunun üçün çox çalışıb və nəhayət arzusuna çatıb. Bülbül adına orta ixtisas məktəbində xalq artisti, nəhəng xanəndə Arif Babayev və əməkdar artist Sevinç Sarıyevadan dərs alan gənc Leyla vokal biliyini xalq artisti Samir Cəfərovun sayəsində artırıb. Onu da deyək ki, bir vaxtlar müəyyən səbəblərdən 8 il Moskvada yaşayan Leyla Yaqub Cavadovun təklifi ilə Bakıya qayıdıb. İndi qaldı əsas məsələ. Zaur və Leyla harda və necə tanış olub, nə zaman evliliyə qərar verib? Bu haqda onların özü danışar yəqin. Biz isə günün sədası olaraq bu istedadlı ailəyə övladları Cənnət, Cansu və Özcanla birlikdə xoşbəxtlik arzulayırıq. Ah, məzəli, məzəli, sözlər bal məzəli, oğurladın qəlbimi, Azərbaycan güzəli. Sən eşqimin axırı, sən eşqimin əzəli, məncə sevməmək olmaz mənim kimi gözəli. Bir səyahət etdik həyat hekayənizə. Maraqlı idi görüntülər. Sən niyə burada bozu seçdin? Heç yeri gəlmiş, gec də olsa soruşum bunu. Əslində hamı mənə o sualı verir. Sadəcə mən o veriliş, yəni o proqram ilk dəfə yayınlananda hər zaman nədənsə deyirdim ki, nə vaxtsa mən ora çıxsam, Murad Bozu seçəcəm. Beynində onu yerləşdirmişdim, belə olacaq. Beynində onu tutmuşdum və o arzum yerinə yetdi deyə dedim, pozmayım da. Ona görə, yəni əslində... Nə qədər getdin? Qalib olmaq şansı nə qədər idi? Çapraz duelloya kimi getdim, artıq orada auditoriyadan oradan səs verirdilər. Ona qədər də, yəni oradan artıq eləndim, türklər demişkən. Yarım finala çatmadım, amma yarım finalın elə bil tam... Ondan sonra elə bir yarım final idi. Amma əslində belə bir şey söyləyim. O yarışmada nə qədər iştirakçı Azərbaycanın çıxış eləyibsə, Ülvi Qılınç belə daxil olmaqla, mən Ülvi Qılınçın sonuncu çıxışı orada gördüm. Ülvi bizim opera səhnəsinin Koroğlusudur. O səhnəyə bir çıxdı, dedim Ülvi. Mən inanın səsindən tanıdım, heç belə görmürdüm. Bir də Ülvini o səhnədə görəndə, yəni bizim Azərbaycan musiqisi, sənətçilərimiz o qədər gözəl performans göstəribər ki, o səhnələrdə. Mənə elə gəlir ki, ümumiyyətlə, onlar Azərbaycan havasını, o hiss edadını elə görmədən əmin o sənətçini hiss edirlər. Təbii ki. O dilləri qırtlağında bir şey. Hiss edadlıyıq da, biz çox hiss edadlıyıq həddindən artıq. Zaurla tanışlıq danışmışız, bir də bir dənə də qısaca oradan keçək. Necə idi tanışlıq? Qısaca sən danış istəyirsən. Hə, Zaur. Onda Leyla məşhur idi, yoxsa məşhur deyil dərəm? Leylanı mən əslində 10 neçə ildir, yəni dəqiq bilmirəm 10 neçə ildir, amma bilirəm ki, 10 ildən artıqdır tanıyıram. Əlbəttə ki, müğənnidə olduğuna görə tanımışam. Bəli, bizim ortaq dostumuz var, yəni Rəna xanım, o da musiqiçisi müğənnidir. Onun vasitəsi ilə, belə türklər demişəm, mən Leyla xanıma ulaşmışam. Yəni, araşdırma varmışam, ondan sonra fikirləşmişəm ki, həqiqətən də mənim gələcək həyat yoldaşım bu xanım ola bilər, yəni danışdıqdan sonra. Artıq Türkiyə yarışması olmuşdur, Leyla? Yox, və qazanan olmuşdu, amma o səs hələ olmamışdı. O səs hələ olmamışdı, aha. O illərdə tanış olduq. Dediyim kimi, mən Leyla xanımı tanıyırdım, o məni tanımırdı. Sonra danışdıq, gördüm ki, həqiqətən də uyğun birisidir, yəni qərarımı verdim. Əlhəmdülə, bu günə. Buyurun, sözə baxırdı. Çox maraqlı ailəniz var, Allah xoşbəxt eləsin. Təbii ki, bir sənətçinin yanında belə onu başa düşən, anlayan, duyan, hiss edən bir insan olmalıdır. İndi bir Subay xanımız da var sizinlə yan aşağı eləşib. İnşallah, inşallah. Elə də hata. Bir şey arzulayıram Kamiləyə. Kamilə çox dəyərlidir, həddindən artıq tərbiyəsi ilə ən əsası. Sonra sənəti ilə, hər bir halı ilə çox-çox tərbiyəlidir. Bilirsiniz, dəyərli olan bir hal dəyərlidir, Nadir müəllim. Yəni, bir insan özünə uşaqlıqdan diqqət edirsə, tələbəliyində, gənclik dövründə diqqət edirsə, oturuşuna, duruşuna, filan, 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 bunun dəyərin üstünə dəyər gəlir, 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 olur bir
büyük bir gözel bir şəxsiyyət. Ama bir de belə insanları başkalarıyla ne eyni fille iyileştirmek olmaz, ne de ki eyni tutmak olmaz. Benim için xüsusən de belə sənətdə olan hanımların değeri həddindən artı çok büyüktür. Öz ayaqları üzerinde dayanan, həddindən artı çok əziyyət çeken, zəhmətkeş, valideynleri için güzel evlad olan ve atasının arzularının arxasınca gedən, atası Kamilənin hər zaman səhnədə böyük sənətləri sifət edən bir sənətçi kimi görməsi və mən düşünürəm ki, inan sənin o Xarı Bülbül festivalında səhnədə görəndə dedim Allah Tahir müəllimə rəhmət eləsin, ruhu şad olsun ki, övladı elə onun, çünki çox əziyyət çəkib sizin üçün həddindən artıq, valideyn də arzu və sənin kimi bir dəyəri qoruyan bir insan lazımdır sənin yanında. Başa düşdün? Qoruyan, qədrini bilən və daha çox ucaldan. Və mənim ailəmimdə bir xanım ümumiyyətlə həyat yoldaşı ilə bərabər ola bilər ya da həyat yoldaşı ondan üstün ola bilər. Çünki biri onu götürüb öz arxasıca aparmalıdır. Onu daha çox o xanım kimi o zərifliyini də itirməz, daha da günü gündən inkişaf edər, çiçəklənər, gözəlləşir. Sənə bunu gözəl həyat arzulayıram. Çox sağ olun. Bu həyata keçər inşallah. Və Leyla, Zahid müəllimə səni duet verməliyəmmi? Zahid müəllim. Olsun, olsun. Ne oxuyaq, ne yiyək? Zahid müəllimin ürəyindən görürsən hansı nəğmə keçərkən ifa eləsin Leyla xanımın ifasında eşidək. Leyla xanımın oxuduğu hər mahnılar gözəldir, hər ifalar gözəldir. Aha. Həqiqətən mən ona pərəstiş edirəm. Mən hiss edirəm, o eyni dəmdəsiz. Bəli, ona görə də bir şeylər eləyək. Aha, gözləyirik onu, buyurun. Zaman yaman
içimde boşluktur. Tanrı dünya. Darıxıram sensiz yenə. Yenişini, gülüşünü hey salıram, salıram yenə. Necə dözüm ay sevgilim bu hicrana. Neyleyim, neyleyim, bilmirəm. Həsrətə, hicrana dözmürəm. Neyleyim, neyleyim, bilmirəm. Həsrətə, hicrana dözmürəm. Darıxıram, darıxıram, darıxıram sənsiz yenə. Darıxıram, sensiz yenə. Darıxıram, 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 sensiz yenə. Darıxıram, darıxıram. Teşekkür ederim. Çok sağ olun. Yüreğine sağlık. Maşallah. Çok. Allah korusun. Çok güzel alındı. İnanın yüreği. Maşallah doludur. Bəli. Allah korusun. Siz duet okumuşsunuz hiç? Okumuşuq ha. Hə, okumuşsunuz. Mən Leylanı bir neçə dəfə Naneliyə də dəvət elədim. Orxanla daha çox onların duetlərini qəşəng alındı. Ya bir neçə də gözəl mahnılarımızı təqdim elədik orada. Cahildim de. Sen sağ
sen oldun, kahrim sensin. Evvelim sen oldun, ahirim sen. Ahirim sensin ve yalan dinle. En sevdiğim mahlardan biriydi. Ben de istedim ki kaldım. Sen de bir mahnı diyeceğim. Onu geldi Feyyaz Aral. Ses ver evdene. Birden Karaböcek nəğməsidir. Mahnı başlayan kim insan ürəyə əsir? Bilməm, gün zövrər müxtəlifdir. Sizin zövrünüzə heyranım da mən. Vallahi, həqiqətən. Yəni elə bir mahnıdır ki, bunu akustika doxusan. Biraz səs ver. Anladı, sadece burada yani yalnız ben bilirim ki sen de gözlerimi alacaksın. Gelen verişten birinde söz verin. Ben ilk defaydım Mahmut'u eşitledim ve tez senin için yadımda saxladım ki bunu Kamile'ye söyleyeceğim. Oxusun, eşiden ki Mahmut'u tez saxladım. Çünkü ilk defaydı eşitledim bu Mahmut'u. Mahmut o kadar güzel bir dolgun bir nəğmədir ki inanılmaz da güzel bir Mahmut'udur. İnşallah gelen defa. Çok sağ ol. Hörmətli tamaşaçılar, bugünlük biz sizinlə sağlaşırıq. Sonda isə çox istərdim ki, Nadir müəllimlə Rövşən əzizin, mən duetini eşitməmişəm, hə? Səid müəllim demiş şahidi ilə. Əminəm ki, çox gözəl bir duet olacaq. Sonda hamı da qoşdular. Təşəkkür edirik gəldiyinizə görə. Və görüşəcəyik inşallah. Salamat qalın. Sağ olun.
baş giden oldum. Can değil can eşi derdik bu an. Hürmet olan senetkara.